Bəli, hər zaman olduğu kimi bu görüşdə də Cənab Prezident çox vacib mesajlar verdi. Eyni zamanda Azərbaycanın xarici siyasəti ilə də bağlı bir çox mühüm məqamlara toxundu. Biz burada bir neçə istiqamətin üzərində dura bilərik. Birinci önəmli məsələlərdən biri Azərbaycanın qonşu dövlətlərlə əlaqəsi məsələsidir ki, bu gün həm regionda, həm dünyada çox ciddi proseslər gedir. Və bu münasibətlərin balanslaşdırılması, qorunması çox önəmlidir. Və bu gün Azərbaycan bütün qonşuları ilə bu münasibətləri qoruyur və davamlı biz bu əməkdaşlığın inkişaf etdiyini görürük. Cənab Prezident xüsusilə də Rusiya, İran, Gürcüstanı qeyd etdi, onların rəhbərləri ilə görüş məsələsini vurguladı. Bu da çox önəmli bir məsələdir. Digər bir məsələ Amerika Birləşmiş Ştatları ilə münasibətlər məsələsidir. Bu məsələyə də xüsusi toxundu. Həqiqətən də bu müddətdə iki dəfə Amerika Birləşmiş Ştatlarının prezidentinin Cənab prezidentə məktub ünvanlanması Azərbaycana verilən önəmin, göstərilən diqqətin təzahürüdür və bu onu göstərir ki, Amerika Azərbaycanla əlaqələrdə maraqlıdır. Digər bir məsələ Avropa İttifaqı ilə münasibətlərin, əlaqələrin inkişafıdır. Siz də qeyd etdiniz, yeni sənədlərin imzalanması kimi məsələlər var və bu gün Azərbaycan Avropa İttifaqı ilə də bu əlaqələri daha da genişləndirir. Digər bir mühüm məqam isə mən onu xüsusi qeyd etmək istəyirəm ki, Azərbaycanın qoşulmama hərəkatı çərçivəsində fəaliyyətidir ki, bunu da Cənab Prezident çox yüksək qiymətləndirdi. Xüsusilə söhbət qoşulmama hərəkatına üzv dövlətlərin parlament şəbəkəsinin yaradılmasıdır ki, bu da çox vacibdir. Eyni zamanda digər bir önəmli məsələ isə 120 dövlətin Azərbaycana olan etimadıdır ki, Azərbaycan növbəti dəfə bu quruma bir illik rəhbərlik edəcək və onu da qeyd edək ki, uzun illərdir yaradılmasına baxmayaraq, məhz Azərbaycan belə bir təşəbbüslə çıxış etdi ki, qoşulmama hərəkatının parlament şəbəkəsi yaradılsın. Digər bir vacib məqam isə Ermənistanla olan münasibətlərdir. Bəlkə də biz ona birazdan toxunacağıq və bununla da bağlı Cənab Prezident çox ciddi mesajlarını verdi. Xüsusilə də burada imzalanmış razılaşmanın icrası ilə bağlı məqamı xüsusilə də Azərbaycan cəmiyyətini ən çox düşündürən və narahat edən məsələlərdən biri də Ermənistanın qeyri-qanuni silahlı qüvvələrinin buradakı fəaliyyəti və burada atdığı addımlardır ki, buna da toxundu ki, bu gün də təəssüf ki, razılaşmanın bəzi bəndləri icra olunmur və yerinə yetirilmir. Cəhun Məlim, ətraflı şəkildə məsələ bağlı bizə məlumat verdiniz. Yeri gəlmişkən, daha bir informasiya bundan ibarətdir ki, gələn ay Azərbaycan-Ermənistan sərhədlərinin delimitasiyası üzrə komissiyanın ikinci görüşünün keçirilməsi nəzərdə tutulur. Bunu da Prezident İlham Əliyev müşavirədə çıxışında deyib. Deyib ki, hesab edirəm ki, ikinci görüş artıq praktiki məsələlərin müzakirəsinə həsr olunacaq. Əlbəttə, bu formatda olan əməkdaşlıqdan biz hələ ki tez nəticə gözləmirik, deyib Prezident. Çünki delimitasiya uzun bir prosesdir, amma hər halda bu proses başlayıb. Biz bunu uğurla, deməli uğurlu inkişaf kimi qiymətləndirə bilərik deyə dövlət başçısı öz sözlərinə əlavə edib. Yəni bu delimitasiya ilə bağlı məsələlərdə addımların atılması özü bir uğurdur. Nəzərə alsaq ki, qarşı tərəf Ermənistandır. Ermənistanda hökumət səviyyəsində bundan əvvəlki həmçinin də təsvir olsun ki, bu hökumət də bir çox absurd açıqlamalar və bəyanatlar verib 44 günlük müharibədən əvvəl də, indi də. Biz də ümid edirik ki, bu bəyanatların sayı azalacaq, eyni ilə təxribatların sayı da azalacaq, sıfır səviyyəsinə inəcək. Amma siz də biraz əvvəl remarka olaraq qeyd etdiniz, elə xahiş edəcəm bu mövzunu açaq. Azərbaycanın xarici siyasətində Ermənistan faktoru. Azərbaycan və Ermənistan arasında uzun illər boyu xüsusən Ermənistandan qaynaqlanan düşmənçilik əlaqəsi olub. Və baxmayaraq ki, onlar bizim ərazi bütövlüyümüzə xərər gətiriblər, hələ bizi həm beynəlxalq təşkilatlar qarşısında, həm aktiv şəkildə propaganda yayaraq öz ərazisində, Ermənistanın özünün ərazisində agitasiya edirlər ki, yox, Azərbaycandır, agresor və digər məsələlər. Adi təxribatlar baş verəndə Ermənistan tərəfindən, onlar yenə də bu təxribatları bizim adımıza yazırlar. Bütün bu proseslərə nəzərən, cəmiyyət necə fikirləşirsiniz? Azərbaycanın Ermənistanla münasibətlərinin normallaşdırılması üçün nələrə ehtiyac var, hansı addımlar atılmalıdır və bu, əgər gecikdirilərsə, vəziyyət daha da pisləşə bilər. O addımlar hansılardır?
Bəli, sizin də qeyd etdiyiniz kimi burada cənab prezident Azərbaycan-Ermənistan münasibətlərinin üzərində xüsusi durdu və bir neçə məqama toxundu və burada biz nəzərə almalıyıq ki, bu münaqişə, keçmiş münaqişə uzun bir prosesdir, onun tənzimlənməsi. Çünki söhbət 30 ildir qalmış, həllini gözləyən bir keçmiş münaqişədən gedirdi. Amma biz ümumi prosesə baxanda mən hesab edirəm ki, biz əslində bu müddətdə böyük bir məsafə qət etmişik. Yəni, Vətən müharibəsindən əvvəlki dövrdə heç bir konstruktiv mövqe nümayiş etdirməyən Ermənistan, bütün danışıqdan, dialogdan imtina edən Ermənistan zaman-zaman müəyyən problemlər yaratsa da, bugün Azərbaycanla müəyyən müzakirələr aparılır. Hesab edirəm ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə əslində Azərbaycan bu dövrdə mümkün olanı ən maksimum dərəcədə edibdir. Biz üzərimizə götürdüyümüz bütün öhdəlikləri yerinə yetirmişik. Avropa İttifaqında bir neçə dəfə görüş keçirmişik. Rusiyada görüşlər keçirilibdir. Bütün beynəlxalq platformalarda Azərbaycan öz mövqeyini müdafiə edib və davamlı olaraq da Ermənistanın ifşası istiqamətində ciddi addımlar atılıbdır. Bəli, sizin də qeyd etdiyiniz kimi, əslində bugün Ermənistanın xarici siyasətinin mahiyyəti dəyişməyib, yenə də davamlı olaraq Azərbaycana qarşı bir təbliğat aparılır, Azərbaycan davamlı olaraq nədəsə günahlandırılır, amma bir reallıq var ki, artıq Ermənistanın yalanlarına heç kim inanmır, artıq Ermənistan ifşa olunubdur, artıq Ermənistana deyilir ki, sən Azərbaycanın dediklərini yerinə yetirməlisən. Bu, böyük bir uğurdur. Delimitasiya, demarkasiya ilə bağlı məsələyə gəldikdə isə Azərbaycan tərəfindən komissiya yaradılıbdır. Bu istiqamətdə Azərbaycan həm Rusiya ilə, həm Ermənistanla davamlı olaraq dialogdadır. İndi Ermənistan davamlı olaraq daha çox pozuculuğa meyil göstərir. Amma mən hesab edirəm ki, Ermənistan bunu uzun müddət edə bilməyəcək. Bizim üçün ən önəmli məsələlərdən biri sülh müqaviləsinin imzalanmasıdır və bununla bağlı komissiyanın yaradılmasıdır ki, cənab prezident də bu məsələyə toxundu. Azərbaycan bununla bağlı bütün işləri görüb və biz gözləyirik ki, Ermənistan da üzərinə düşəni etsin. Digər bir vacib məqam isə müşavirədə cənab prezident xüsusi vurguladı ki, Azərbaycan bu istiqamətdə səylə çalışır və sabah həm Azərbaycanın, həm də Ermənistanın xarici işlər nazirlərinin görüşü gözlənilir. Əslində bizim üçün çox önəmlidir birbaşa təmaslar, birbaşa dialoqlar və mən hesab edirəm Ermənistan uzun müddət direniş göstərə bilməyəcək. Biz məqsədimizə doğru artıq irəliləyirik.